Bismillahirrahmanirrahim. Səhər televiziya kanalının hörmətli və həmişəki tamaşaçıları hər vaxtınız xeyir olsun. Əzizlər, ilahi həyat verilişinə baxırsınız. Bu veriliş canlı şəkildə və əziz həmkarlarımın köməyi ilə birlikdə İran İslam Respublikasının Tehran şəhərindən sizə efirdə göstərilir. Bu gözəl ləhzələrdə biz sizin qonağızıq və ümid edirəm azan vaxtıdır Bakı vaxtı ilə. Bütün müsəlmanları bu çətin anlarda ki, bu şəraitdə ki, son vaxtlar İslam aləmində baş verir, duanızdan və onları dua etməkdən yadınızdan çıxmıyor. Amma bugünkü verilişimizin yenə qonağı Hüccətül İslam və Müslümin Muhammed Necaddır. Hocam, hoş geldiniz. Sağ olasınız. İstidiyya bu andaki verilişi təqdim edirik. Bakı vaxtı ilə azan vaxtıdır və ümid edirəm bütün müsəlman, mümin, bazı qardaşların itaatləri, ibadətləri Allah dərgahında qəbul olsun. İlahiyyəm. Bu İslam aləmində baş verən son hadisələrdən bir qısaca işarə etdim. Çox acı və kədərli məsələlər, problemlər İslami ölkələrdə və İslami cəmiyyətlərdə baş verməkdədir. Son vaxtlar necə ki xəbərlərdə siz də eşitdiniz, Suriyədə Hucr ibn Uday Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin tanınmış və böyük səhabəsinin məzarına hörmətsizlik olundu. Həmçinin ondan qabaq Hələb şəhərində böyük bir məscid var idi ki, bu Səlcuqlər dövründən tikilmişdi və 1000 ildən çox onun keçmişi var idi. Onu bombla dağıtdılar, bombayla. Ondan qabaq da yenə başqa hadisələr baş verdi. Cəfəri Təyyar Həzrəti Əli əleyhissalamın qardaşı ona hörmətsizlik oldu onun mərqədinə. Çox acı bir vəziyyət baş verir. Hərçənd ki, İran İslam Respublikasının rəhbəri, böyük rəhbər Həzrəti Ayətullah Üzma Xamneyi və bütün müsəlmanların demək olar bugünkü dövrdə çox görkəmli dini lideri, rəhbəri öz çıxışlarında və həmçinin son konferansdakı keçirildi İranda o İslami Oyanış konferansı. Orada xatırlatdı ki, müsəlmanlar oyaq olmalıdırlar. Mən xahiş edirəm, siz bu baxımdan söhbətinizi başlayasınız və inşallah keçən verilişimizdəki söz vermişdiniz Şəhid Ayətullah Murtaza Mütəhərrin barəsində də danışacaqsınız. Bu barələrdə bizə söhbəti başlayasınız. Xahiş edirəm. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Bəndə də salam ərz edirəm əziz, mümin və təqvalı bacı qardaşlara. Gözəl günlər qarşımızdadır, həm Rəcəb ay başlanır, ibadət aydır və Allahın sevdiyi zamanlardan ki, müminlər yaxşıdır bu günlər, oruç tutub, ibadət eləyələr. Və ha belə İmam-ı Baqir ə.səlamın viladət günü qarşımızdadır və inşallah ki, Allah öz lütfini, öz inayətini, öz rəhmətini bu günlərdə bütün müminlər, bütün müsəlmanlara aid nazil eləsin inşallah. İnşallah. Bəli, hər bir müsəlman eşidəndə ki, bir iddə müsəlman ifrati və ifratçı müsəlman, bəli, ifratçı müsəlman tövhid adı ilə və Allahı ibadət etmək adı ilə bir başqa müsəlmanların qanını tökür və ya bəzi müminlərə ki, İslam tarixində bütün müsəlmanlar onlara hörmət bəsləyirlər, onlara hörmətsizlik eləyir, onların ziyarətgahlarını aradan aparırlar, onların cənazələrinə, onların müqəddəs və nurani cənazələrinə ki, mən eşitdim hətta Hucr ibn Uday'ın cənazəsi dağılmamışdı. Bu cür bir cənazələr, bəli, min il keçəndən sonra. Hörmətsizlik edirlər, hər bir şəxs
yəqin narahat olur, ürəyi incir və şəhid Mütəhhəri, Əllamə Üstad Mütəhhəri bir ziyalı kimi belənçi bir şeyləri tarixdə görəndə və ya öz zamanında eşidəndə narahat olurdu və öz söhbətlərində, çıxışlarında, öz kitablarında o hərəkatın əleyhinə çoxlu sözlər yazıb. Ustad Mütəhhərinin müxtəlif kitablarında, Ədli İlahi kitabında xüsusilə ki, Allahın ədaləti barəsində söhbət edir, çoxlu izahat verir hətta vəhhabilərin barəsində ki, vəhhabiyyət hal-hazırda həm Allahı bütün insanların gözündə elə kiçildir ki, tövhidini demiyorlar bir maddi bir baxışla məna edir. Və həm insanların dəyərini çox azaldır insanların gözündəki İslam dinində insan həm dünyada cisminə həmrah olanda həyatı var və həm öləndən sonra həyatına davam edir. İslam dini insanın ruhuna çoxlu məna verir və onun ruhunun vücudunu daha güclü bilir o zamanki cismi ilə birlikdə deyil. Bəlkə cismi ona qəfəs bilir ki, o qəfəsdən azad olur. Müvəqqəti bilir. Bir müvəqqəti bir yaşayış yer bilir ruhuna. Amma təəssüflər olsun ki, insan dünyadan gedəndən sonra vəhhabilər bu insana heç dəyər mütəqid deyirlər. Heç bir qiymət inanmırlar. Hətta Peyğəmbər Əkrəm sallallahu aleyhi ve aleyhi ve sellemin də vücuduna hörmət qail deyirlər. Onların əqidəsində hətta Peyğəmbər Əkrəm dirilikdə faydası var idi insanlar üçün. Amma dünyadan gedəndən sonra heç bir faydası yoxdur. Güya elə bir heç bunun həyatı yoxdur, yaşayışı yoxdur. Bilənçi bir əqidə ilə təəssüflə ifratçılar varid olublar müsəlmanların içinə və Ustad Mütəhhəri bunları tənqid edir və buyurur ki, bu cür bir cəmiyyətin davamı ola bilməz, həyatı ola bilməz və bir əsası bir qanun deyir. Buyurur ki, o cəmiyyət eləyə bilərlər həyatına davam edə ki, mütədil ola, nə ifratçı ola, orta, nə təfritçi, orta yol gedə və orta buna ədalət məna verir, buyurur bu ibarətdə ədalətdən. Əgər müminlər əlaqə göstərsələr, həm Ustad Mütəhhərinin Tövhid kitabında və həm Həq və Batil döyüşü adlı kitabında və həm Ədli İlahi kitabında vəhhabilər barəsində söhbət edibdir. Acaq üçün müasir dövrümüzün və bu günlərdə baş verən belə bir hadisələrin gərginliyi olduqca çoxdur. İnşallah gələn verilişimizdə siz vəhhabiyyət barəsində İnşallah. Biraz danışarsınız Bəli. Ki, bu İslamda necə bir ayrı seçkilik yoluydu və haradan bu ayrıldı və bunun dalında kimlər durur? Bəli. İnşallah. İnşallah. Bugünkü verilişimizin suallarına baxaq birlikdə və görək onların cavabları nədir? Bəli, əziz həmkarlarım, biz hazırıq ki, sualları eşidək. Telefon bağlantımız var. Əziz həmkarlar deyil də telefon bağlantımız var. Bakı şəhərindən Məsumə xanım. Buyurun, sizin səsinizi eşidirik. Buyurun. Alo, salam. Salamünaleyküm. Salamlayıram hamınızı. Sağ olun. Buyurun. Mən sizə bir sual vermək istəyirdim. Bəli. Hicablar, rəngli hicab və geyimlərin geyinilməsinə din cəhətdən necə baxırlar? Və bir də mümkün olsa təkrar eləyəsiniz sualınızı. Hicablı xanımlar
var. Rəngli geyim və hicablardan istifadə edilməsi dini cəhətdən necə baxılır? Bəli. İnşallah acaba cavab verəcəkdir. Çox zənginizə görə təşəkkür edirik Məsumə xanım. Bəli, İslam dinində əsas budur ki, qadın özünü bilsin bu və naməhrəmdən özünü qorusun və öz bədənini göstərməsin. İstər rəngli parça ilə olsun, ya qara parça ilə və ya hər bir parça olsa fərq eləməz. Əsas budur ki, bir parça olsun ki, bədən görsənməsin və bədəni eləyə bilsin, örtsün. Bu, bundan artıq bir hökm yoxumuzdur. Yəni, örtü hər bir rəngdə olsa, heç eyb yoxdur. Məgər bir şəhərdə bəzi rənglər mümkündür, gözə gəlin bir rəng ola ki, məsələn, seçilsin qadın, 1000 nəfər içində barmaqla göstərsinlər ki, bu xanım, məsələn, xas bir şəxsidir. O cür bir rəngli paltarlar giymək işqalı var, haramdır. Amma adicə hər bir rəngdən ki, bütün cəmiyyət giyir, əgər qadın da öz hicabını seçsə o rəngdən işqalı yoxdur. Eybi yoxdur. Cilvələndirmək məqsədi ilə olsa onun eybi yoxdur. Təşəkkür edirəm. Və əziz tamaşaçılara bunu da təkrar deyirəm ki, bizim telefon nümrələrimiz, SMS nümrəmiz, həmçinin e-mail vasitəsilə eləyə bilərsiniz, bizlə əlaqə yaradasınız və suallarınızı bizə göndərəsiniz. Birinci sualı daha cavab mümkün olsa eşidək və cavabını buyurun. Bəli. Hal-hazırda yeniyetmələr və gənclər qərbin vəhşi mədəniyyətinin hücumuna məruz qalırlar. Xahiş edirəm, əziz gənclər üçün tövsiyələr edəsiniz. Bəli, çox gözəl sualdır. Əlbəttə, şəri sualdan, sual baxımından, yəni əqidiyə bağlı və etiqadata bağlıdır ki, bu günlər gənclər xüsusilə informasiya vasitələri ilə onların təvəssütü ilə qərbin mədəniyyətinin hücumu altındadırlar. Belə bir şəraitdə, belə bir dövrdə yaşayan gənclərə tövsiyə nə ola bilər? Mən əsas tövsiyə insanın istəyə öz imanını qorusun və Allahın yaxşı bəndəsi olsun. Əsas tövsiyə təqvadır. Təqva mənası budur ki, hər bir insan ürəyində bilir ki, sərhədlər nədir əxlaqiyyatda və nəyi keçir sərhəddən və o qırmızı xətlər ki, Allahın günahı sayılır, onlar nə deməkdir. Hər bir insan öz içərisində bunu düşünür, pis əməl, yaxşı əməl. Necədir? Yəni, bir çox pis əməlləri Allahdan, biz özümüz düşünürük. Əhkam olmasa da düşünürük. Təqva Allahın qorxusundan o sərhədləri riayət etməkdir. Və bu, əgər insanda olsa, bütün dünyanın hər bir yerindən də hücum olsa insana, insan eləyə bilər özün, qorusun, özün saxlasın. Amma təqva olmasa, Allahdan qorxmaq olmasa insanın ürəyində, beləncə bir insanlar tez allanarlar, şəhvətləri tez əsər qoyar, şeytanın vəsvəsələri tez eləyə bilər, əsər qoysun və yəqin ki, beləncə bir adamlar mümkündür tez günaha düşsün və o düz yoldan yönəlsin. O da təqvalı olmaq üçün də yəqin ki, əsas yollardan biri Allahın ehkamını bilib, onu riayət etmək, dini qanun qaydaları olduğu kimi yerinə yetirməkdir. Yəqin, bunlar bir-birinə təsir qoyandılar. Yəni, əgər bir insan Allahdan qorxsa, Allahın əhkamını riayət edər. Və o adam ki, Allahın əhkamını riayət edir, Allahdan qorxusu ürəyində daha çoxdur. Bir-birinə bağlıdır. Çox yaxşı, mümkün olsa digər bir sualı biz eşidək və hacanın cavabını görək nədir? Salam,
toylar və yaxud bunun kimi tədbirlərdə bədənlərinin formasını göstərən dar paltarlar və yaxud bədəni görünən geyimləri qadınların geyinmələri düzgündürmü? Yenə paltar barəsində sual olunur Bəli. Ki, bəzi məclislərdə bəzi açıq paltarlar yaxud bir paltarlar ki, dardır onları geyəndə bədənlərin görsənir xanımların. Onları geyməyin məsələsi. Əgər qadın məclisindədir və bir cürdür o ev ki, heç bir naməhrəm oranı görməyəcəkdir, eləyə biləcəklər özlərini qorusunlar naməhrəmin görməyindən. Heç işgal yoxdur. Qadınlar, qadınların içində nazik paltar giymək və ya xud xas bir dar paltarlardan istifadə edirlər. Paltarı giymək. Heç eybi yoxdur. Amma əgər bilsələr ki, eləyə bilməyəcəklər qoruyalar özlərini və mümkündür naməhrəm gözü dəysin bilələrinə, o cür bir yerdə özlərini qorumalıdırlar və o cür bir paltarlardan istifadə etməməlidirlər. Bəli, çox təşəkkür edirəm. Mümkün olsa bir başqa sualı əziz həmkarlarım göstərsinlər. Musiqi olmadan qadınların məclislərində rəqs etmək halaldır, yoxsa haram? Haram olduğu halda iştirakçıların məclisi tərk etməsi vacibdirmi? Bəli, rəqs barəsində sualdır ki, musiqi olmasa belə rəqs etmək qadınlar məclisində rəqs olunmasa haramdır, yoxsa yox? Və belə bir məclisdə haram olsa, bir dənə orada iştirakçının vəzifəsi nədir? Yəni, onun boynuna düşən nədir öhdəliyi? Bütün müçtəhidlərin fətvasına əsasən təxminən şiədə mən görməmişəm bunun xilafı olsun ki, rəqs etməyi haram bilirlər. İstər kişilər kişilik üçün və ya qadınlar qadınlar üçün və ya kişi qadın üçün və qadın kişi üçün. Rəqs haramdır. Amma istisna olunubdur bu rəqs. Özü bir qadınlar üçün əgər toy məclisində bir gecə ki əsli toy məclisidir. Qadınlar qadınlar üçün öz məclisləri. Bir cür ki naməhrəm eşitməyə səslərini və onları görməyə bir bunu istisna ediblər ki işgal yoxdur. Bir də bəzi müctəhidlərin fətvasına əsasən ər-arvad arasında oynamaq və rəqs etmək işqalı yoxdur. Bəqiyyə yerlərdə rəqs etmək haramdır. Və əgər də haram oldu və səbəb oldu ki günaha düşək, harama düşək görməq ilə yəqin ki, bilənsi bir məclisi də tərk etmək vacib olur. Əlbəttə bu şərtlə ki, bizim məclisi tərk etməyimiz nəhyəz münkər sayıla. Yəni, bilələr. Bildirək ki, bəli, bu məclis haram bir məclisdir və bilsinlər ki, mən əgər bir müminəm, bir müsəlmanam, bilənsi bir məclisdə oturmaq düz deyil. Bu şərtlə çıxmağın vacib olur ki, necə nəhyəz münkər vacibdir, bilənsi bir məclisi də tərk etmək vacib olur, əgər günaha düşsələr. Bəli, hətta bəzi mərasimlərdə milli bayramlarda olur bəzən. Baxırsan, bir növ musiqi ilə bir hərəkətlər olunur, televiziyada göstərilir. Yəni, rəqs demək olmaz. Yəni, bunlar nizamlı bir cəmi hərəkətdir. Bunlar da rəqs ünvanı bunlara şamildir. Baxın, bir qadınların öz içində əgər bir rəqsi ola ki, siz buyuran kimin, yəni bir rəqs sayılmır ki, ümumiyyətlə günah məclislərində əncam verilir. Bəlkə bir rəsmi öz adət ənənə əsası ilə bəzi şənlik üçün bəzi hərəkətlər əncam verirlər. Beləncə bir hərəkətlər ki, baxanı da günaha salmır. Heç o hərəkət eləyən də günah qəsdi yoxdur. Onları biz rəqs saymırıq o haram rəqslərin içində. Onları gətirmirik.
Amma əgər qadın istəyə kişiyə hətta bu cür bir hərəkat əncam verə, o ehtiyat eləməlidir və haram sayılır. Çox təşəkkür edirəm. Əziz tamaşaçılar, müxtəlif suallar, şəri suallar vardır ki, bizim ilahi həyat tərzimizdə təsirlidir. Eləyə bilərsiniz, bizim ünvanımıza telefon nümrəmiz vardır, onun vasitəsilə suallarınızı bizə yetirəsiniz, yaxud SMS nümrəmiz vardır, mesajla eləyə bilərsiniz, göndərəsiniz. Həmçinin bizim Azəri TV-nin e-mail ünvanı vardır ki, kadrlarda sizə mütəmadi göstərilir və beləliklə eləyə bilərsiniz, suallarınızı bizə göndərəsiniz. Amma mümkün olsa bir dənə də sual biz verilişin bu ləhzəsində eşidək, görək vaxt olsa Hacı onun cavabını buyursunlar. Ötən il bir məbləğdə borc alaraq torpaq almışam. Bu ümidlə ki, qiymət bahalaşacaq və onu və hazırki yaşadığım evi satmaqla öz mənzil problemimi həll edəcəyəm. Hazırda mənim xüms verməş vaxtım gəlib çatıb. Sualım budur ki, xüms şamil olan ötən ilki mənfəətimdən borcu ayıra bilərəm, yoxsa xeyir? Xüms barəsində bir sualdır, aydındır sualı. Bəli. Ticarətdən ələ gələn qazanc. Əgər il keçsə onun üstündən, yəni mənim xüms zamanım gəldi o ildə, onda o qazanca xüms vacib olur və görə xümsü verəm hər bir ticarətdən. Fərq eləməz, istər yer alverindən qazanc ələ gələ və ya məsələn maşın və başqa bir hər bir fərdi ki ticarət edir, hər bir şeydən ticarət edib qazanc ələ etsə onun xumsun verməlidir. Bu məsələdə də bu əziz mümin qardaşımız deyir ki, yer almışam, bu niyyətlə ki bir qazana artıq pul ələ gətirəm, öz evimi də satam, hamısını birlikdə yığam və bir ev alam. Elə o əvvəl işi ticarətdir, amma öz evini əgər satsa, öz evinin satdığından, çün öz evidir və ehtiyacı var, ondan xums gəlməz. Amma o yer işi alıbdır ticarət niyyəti ilə, onun artıq qazancını xumsun verməlidir. Bəli. Xums barəsində də sonra danışılacaq sözümüz olacaq, inşallah xums nə üçün vacib olubdur və onun xeyirləri nədir. Amma mən burada 2 dəqiqə vaxtımız qalır. Bir dənə incə məsələyə istəyirdim toxunam, siz Bəli. Onu izah edəsiniz. Biz salı xumsi deyirik, ya xums vaxtı. Bu nə mənədir, bunu izah edəsiniz bizə. Bax, hər bir müsəlman vacibdir ki, ildə bir gün müəyyənləşdirə özü üçün ki, o gün hesab eləyə öz malını və baxa görə ki, keçən ilə görə mən artıq pul qazanmışam, pulum artırıb ya artırmayıb. O adamları ki, indiyə qədər xums verməyiblər. İlin bir gününü müəyyənləşdirərlər. Ümumiyyətlə, ayın axırı olsa çox yaxşıdır. Çünki adam məxsus olar ki, idarədədirlər. Gəlirlər ayın axırında müəyyənləşir. O zaman ki, pul əllərinə gəlir, Bəli. O zaman yox, amma ondan bir 2 gün qabaq, 3 gün qabaq ki, xərcləyiblər pullarını, axırları da o günü qərar versələr, yaxşıdır, Bəli. Yaxşı zamandır. Onu müəyyənləşdirərlər, öz mallarını hesablaşarlar. Onlar ki, puldur, nəqdi puldur və evdən və maşından və evin vacib olan vəsailindən artıq nəmnəsi var. Onların hamısının qiymətin və dəyərini müəyyənləşdirib, onun xumsun verməlidir. O adam pulunu. Ki, heç vaxt xums İndiyə verməyib. Kimin əslən xums verməyib. Bir dəfə hesablaşar, dedim, öz maşınına xums gəlmir, evinə xums gəlmir, evində lazım olan ehtiyacatını hamısının heç birinə xums gəlmir. Ancaq o artıq evin mayəhtacından artıq bir də nəqdi pulu ki cibində var. Çox onların hamısının qiymətini hesablayıb xumsun verməlidir. Paça çıxandan sonra o gününü müəyyənləşdirəcək, deyəcək bu gün xums mənim verilən xums verilən gündür. Çox sağ olun, vaxtımız azdır.
Bunu da gözəl izah etdiniz. İnşallah şahımız bu məsələyə əməl edək. Əziz tamaşaçılar, gələn verilişə də şahımınızı mehriban və mütəala Allah'a